Rəhman və Rəhim olan, bağışlayan Yaradanın adı ilə. Xoş gördük, əziz və vəfalı namsevərlər. Mübarək ayda, müqəddəs cümə gecəsində bizə dəyər verərək bizi izləyən dəyərli namsevərlər. Allahın mərhəməti, rəhməti, şəfqəti, xeyirli, iman dolu, bərəkətli, uzun ömrü hər birinizin üzərinə olsun. Əziz izləyicilərimiz, bugünkü mövzumuz İslamda dua ilə bağlıdır. Bu mövzuda danışmaq üçün hamımızın sevimlisi, millət vəkili, millətin vəkili, ilahiyyatçı alim, çox dəyərli Ceyhun Məmmədovu dəvət etmişəm. Ancaq yenə də müqəddəs ayda, mübarək gecədə qoy söz Qur'anın olsun. Qoy müqəddəs gecədə, mübarək ayda söz Qur'anın olsun ki, Qur'anın şəfayəti, ruhlarına oxunacaq Qur'anın şəfayəti ilə bərabər şəhidlərin şəfayəti, Allahın özünün ərşdə sesdiyi və xalqın sevdiyi müzəffər Alibaş komandanımız İlham Əliyev cənabları başda olmaqla yenilməz rəşadətli ordumuzun, Azərbaycan dövlətinin, şəhid doğmalarının, qəhrəman qazilərin bir də bu an ekran qarşısında bizə dəyər verərək bizi izləyənlərin üzərindən əksik olmasın. Qoy Quranın və şəhidlərin şəfayəti dövlətimiz və xalqımızla olsun. Bəli, mən onu hər zaman belə təqdim edirəm. Qarabağ qazisi, Quran qarisi, Quran hafizi, Müşfiqabad məscidinin imam mavini, mənim çoxdan da elə imam görmək istədiyim, çünki milli şuura, milli məfkürüyə malik olan, Azərbaycan dövlətçiliyinə bağlı olan gənc ilahiyyatçı, özünə də çox dəyər verirəm, Sadiq Məmmədov. Sadiq, xoş gördük. Xoş gördük. İnşallah yaxşısınız. Çox şükür, siz necəsiniz? Şükür, şükür, şükür edənlər, kitab belə söylüyor, rizad taparlar. Və o şəxslər ki, dövlətinə, dininə, bayrağına, müzəffər Alibaş komandanına sevdalıdır, o könüllər hər zaman fərəhlə dolar. Şükürlər olsun, mən də o şəxslərdən olmağa çalışıram. Yenə də Azərbaycan şəhidlərinin sərvəri Seyid Mübariz İbrahimov, Fərid Əhmədov, General Şəhidimiz Polad Həşimov, bütün vətən şəhidləri adına niyyət edəcəksən, eləcə də qazi olublar, sonra haqq dünyasına qovuşublar, onları da yad etmək vacibdir, iman məsələsidir. Bir də ümummilli liderimiz, həmişə yaşar liderimiz Heydər Əliyev cənabları başda olmaqla vətənin, dövlətin, milli mənafiyin varlığı uğrunda hər zaman mücadilənin önündə olub, layiqincə mücadilə apararaq haqq dünyasına qovuşublar. Müqəddəs ayda, mübarək gecədə onları anmaq elə əxlaqa bağlıdır. Niyyət bəllidir. Hə, bir də qaldı, yadından çıxdı. Niyə demirsən ki, Seyidim, niyə unutdum bu qələbə günündə? Həm də bu an ekran qarşısında biz izləyən, gecənin bıçağında fədakarlıq göstərən inam komandası var. Onların da vəfat etmişlərinin əziz ruhlar üçün ehsan edək. Bu da vəfa məsələsidir. Elə isə buyur. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم يا أيها الذين آمنوا توبوا إلى الله توبة نصوحا عسى ربكم أن يكفر عنكم سيئاتكم ويدخلكم جنات
يدخلكم جنات تجري من تحتها الأنهار يوم لا يخزي الله النبي والذين آمنوا معه نورهم يسعى بين أيديهم وبأيمانهم يقولون ربنا يقولون ربنا أتمم لنا نورنا واغفر لنا إنك على كل شيء صدق الله العظيم اللهم صل على سيدنا محمد النبي الأمي وعلى صحبه وسلم. Allah səsinə, nəfəsinə, elminə bərəkət versin. Elə sevgili vətənimizdə Qarabağ qazisi, Quran hafizi belə oxuyar. İnşallah duaların qəbuldur. Allahdan təvəqqə edirəm. Ey sonu gəlməyən əbədi, ey cənnətin və cəhənnəmin sahibi, Quran hafizi, Qarabağ qazisi, sadiq qardaşımızın, müqəddəs şəhidlərimizin əziz ruhları üçün oxuduğu bu mübarək kəlamları dərgahında qəbul eylə. Onları xəbərdar eylə, ya Rəbbim. Xəbərdar eylə ki, dünyəvi ölkə olan canımız can Azərbaycanda sənin izninlə, dövlətimizin himayəsi ilə hər cümə canlı efirimizdə onları Qur'an sədaları ilə, ya Rəbbim, unutmadıq. Qoy Qur'anın və şəhidlərin şəfayəti, şəhid doğmalarının, qəhrəman qazilərimizin, Azərbaycan dövlətinin, Azərbaycan dövlət başçısı, Allahın özünün seçdiyi və sevdiyi Qarabağ uğrunda mücadilənin önündə dimdik dayanan baş qazimiz, Müzəffər Ağlıbaş komandamız İlham Əliyev başda olmaqla yenilməz ordumuzun üzərindən heç zaman əksik olmasın duasını etdik. Allah qəbul etsin, var olasan. İnşallah Azərbaycanın dini mühitində sizin kimi gənc ilahiyyətçilərin həm vətən adına qazi olan, Quran hafizi olan aydınların olması Azərbaycanın mənəvi mühitində saflaşma prosesinə əlavə bir təkan verəcək. Sən artıq imtihandan keçmiş bir milli kadrsan. Bunu da mən söyləyirəm. Oxuduğun surənin hansı ayələrdəndir və tərcüməsini də söyləsən, bilməyən vəfalı izləyicilərimiz də bilərlər. Seyyidimiz demək, Təhrim surəsinin 8-ci ayətini tilavət elədim. Allah Azza və Cəllə orada buyurur ki, ey iman gətirənlər, Allaha səmimi olaraq tövbə eləyin. Ola bilsin ki, Allah sizin günahlarınızı bağışladı və sizi altından çaylar axan cənnət bağçalarına daxil etdi. O Allah ki, peyğəmbərləri və onunla birlikdə iman gətirənləri unutmaz, utandırmaz. Və buyurur, ayətin davamında da buyurur ki, deyir, onlar deyir,
önlərindən və sağlarından onların nuru onları bürüyər və dua eləyərlər. Ey Rəbbimiz, nurumuzu bizim üçün tamamla, bizi bağışla, günahlarımızı bağışla, şübhəsiz sən hər şeyə qadirsən. Əhsən, Allah günahlarımızı bağışlasın. Amin. Allah bizləri unutmasın. Amin. Və utandırmasın. Amin. Vətən və dövlət adına bu mücadilənin hər zaman önündə olanlardan qərar versin. Amin. Təşəkkür edirəm. İnşallah yenidən canlı efirlərimizdə öncədən xanım redaktora da söyləyirəm. Yəni dəvət etsin. Var olasın. Allah təşəkkür edirəm. Sağ ol. Bəli, əziz və vəfalı namsevərlər, Quran hafizi, Qarabağ qazisi, Müşfiq Abad məscidinin imam mavini, gənc ləyaqətli, əxlaqlı ilahiyyatçı qardaşımız Sadiq Məmmədovdan sonra millətin vəkili, ilahiyyatçı alim, əxlaq və elm adamı Ceyhun müəllimi dəvət edirəm. Ancaq öncədən hər birinizin diqqətinizə çatdırmaq istəyirəm ki, bugünkü mövzumuz dua ilə, zikirlə bağlıdır. Dua ədəbi ilə bağlıdır. Duanın əhəmiyyəti ilə bağlıdır. Bu mövzuda sizi düşündürən sualları inamın WhatsApp nömrəsinə səsli formada qısa olaraq göndərməyinizi xahiş edirəm. Xanım redaktor onu canlı efirimizə çatdırsın. Hörmətli millətin vəkili, eləcə də ilahiyyatçı alim Ceyhun Məmmədov cavablandıra bilsin. Öncədən anlayışla qəbul edəcəyinizə görə bir daha xahiş edirəm. Yazmayın, ancaq səsli formada WhatsApp-a göndərin. İnamın WhatsApp nömrəsinə. Hörmətli millət vəkilim, xoş gəlmişsiniz. Xoş gördük. Gecəniz mübarək olsun. Mübarək olsun. Zəfər seçkisində sonsuz mərhəmətin, rəhmətin, şəfqətin, nemətin sahibinə sonsuz şükürlər olsun dedik və bütün dünya yüz mərkəzləri önündə Azərbaycan xalqının sevgisinin bir daha əyanı təzahürünü və göstəricisini gördük ki, mənim bir belə birbaşa belə başladım. Bəlkə də bu da elə səmmiyyətdəndir, elə din səmmiyyət deməkdir. Mənim bir bəyanatım vardı, çağırışım vardı. Təmsil etdiyim Azərbaycan Əhl-i Beyt mənsubları adına ki, Allahın seçdiyi, xalqın sevdiyi, Qarabağın fatihi, Müzəffər Ali Başkomandan İlham Əliyev cənablarına səs vermək imana bağlıdır. Bəli, tamamilə doğrudur. Mübarək olsun. Bəli. Siz də böyük fəaliyyət göstərdiniz, izləyirdim. Buyurun. Xeyr olsun, seydim. Həqiqətən də mən hesab edirəm, bu günlərdə Azərbaycan xalqı bir bayram havasındadır. Düşünürəm ki, qəlbində Azərbaycan sevgisi olan, ürəyi Azərbaycanla döyünən hər bir kəs bugünə çox sevinir. Baxın, kimin ağlına gələrdi ki, bir gün Xankəndi bizdə olacaq və bir gün Azərbaycan prezidenti öz ailəsi ilə birlikdə Xankəndində gedib seçkilərdə iştirak edəcək. Bilirsiniz, biz çox tarixi günlərə şahidlik edirik. Beləsi olmamışdı. Biz əslində müstəqil deyildik, çox deyirdik müstəqillik. Amma biz torpaqlarımızın 20%-ni itirmişdik. 20% az rəqəmdir. Biz artıq bu 20%-i bərpa etmişik. Biz bütövləşmişik, biz bütünləşmişik. Bunu kim edir? Elhamdülillah. Mən yeri gəlmişkən bir məsələni də qeyd edəcəm. Bu qələbədə bir neçə amil rol oynadı. Əlbəttə, xalqımızın birliyi, o bizim gözəl övladlarımızın şücaatı. Doğrudur. Amma güclü lider olmasa, güclü dövlət başçısı olmasa, kim birləşdirəcəkdir? Ali baş komandan olmasa, doğrudur, kim bu prosesi idarə edərdi? 90-cı illərin əvvəllərində də bizim insanlarımız döyüşürdülər. Amma güclü lider yox idi. Həqiqi lider yox idi. İnanmıyorum. Baxın, 30 il ərzində Azərbaycan necə bir inkişaf yolu keçib. Dağılmış, məhv olmuş, ərazilər işğal olunmuş, vətəndaş müharibəsinə yönələn bir ölkə, bir dövlət bugün dünyaya meydan oxuyur. Bugün ən güclü dövlətlərdən birinə çevrilib. Ordusu dünyanın 60 güclü ordusundan birinin içərisindədir. Əlbəttə ki, burada müstəsna bir xidmətlər var və xalqımız da qədir bilən xalqdır. Biz onsuz da bilirdik ki, nəticələr
məhz bu qələbiyə görə və digər işlərə görə yüksək olacaq. Amma qədir bilən xalqımız da növbəti dəfə bu seçkilərdə öz etimadını göstərdi və həqiqətən də bugün biz çox belə sevincli, qürurlu günləri yaşayırıq. Yəni uğurlu bir növbəti mərhələyə biz qədəm atmışıq. Artıq yeni bir mərhələ var və bugün verilişimiz dua ilə bağlıdır və xalqımızın duaları hər zaman vəhdət halında olduqda daha çox keçərli olur. Biz bunu 44 günlük müharibə zamanında da gördük, antiterror tədbirləri zamanı da gördük və bu seçkidə, zəfər seçkisində xalqın birlik, bərabərlik içərisində Allahın özünün seçdiyi və xalqın özünün bütöv olaraq sevdiyi Müzəffər Alıbaş komandana, Qarabağın xilaskarına olan sevginin təsdiqini gördük və Xankəndində mən bunu artıq yüzlərlə, minlərlə insanların dediyini şahid olmuşam. Ancaq şəhid doğmalarının dediklərini bugün canlı efirdə söyləməsəm, qiyamətə qədər otdub yanaram. Bizim deyir övladlarımızın mütləq əksəriyyəti, Allah şahiddir, belə deyirlər, ruhları ən çox həm də ona görə şaddır ki, onların qanı boşuna axmadı. Xankəndində Müzəffər Alıbaş komandanımız Qarabağın Fatihi öz ailəsi ilə bərabər səs verdi. Və bütün dünya güc mərkəzlərinə həm də oradan Azərbaycan dövlət başçısı öz mesajını vermiş oldu. Dualarımız ərşə ucaldı. Ərşdə dualarımıza ol deyən Rəbbimə sonsuz şükürlər olsun. Hə, söyləyin, nəsə sonra? Bəli, şükürlər olsun. Bilirsiniz, əslində bu 30 ildə biz çox ağır günlər yaşadıq, ağır faciələr yaşadıq. Biz minlərlə övladımızı itirdik, Xocalı soyqırımını yaşadıq. Bir gündə bütün əlimizdə olanları itirdik. Yəni, bu dövr arxada qalsa da, bu bir yara idi, qara yara idi. Nə qədər bizim doğmalarımız bu dünyadan niskinlə getdilər. Xatırlayırsınızsa, Cənab Prezident Şuşa azad olunandan sonra dedi ki, mən ata vəsiyyətini yerinə yetirdim. Yəni, bizim əcdadlarımızın, babalarımızın arzusu idi ki, bir gün Qarabağ azad olunsun. Və bugün həm onların, həm də şəhidlərimizin ruhu şaddır. Bilirsiniz, bu sizin verilişdə bunu biz keçən dəfə müzakirə elədik. Şəhidlər ölmür. Doğrudur. Onların bugün ruhu bizim üzərimizdə dolaşır. Bugün onların da ruhu şaddır. Baxın, görün, 10 minlərlə bizim itkilərimiz olub, bizim dünyasını dəyişənlərimiz olub, şəhid olanlarımız olub, nə qədər doğmalarımız, yaxınlarımız olub, çoxlu sayda insanın ruhu şaddır. Və bugündən söhbət getmir. Yəni, xanın dövründən 200 il, 300 il ərzində baş verən bu proseslərdən sonra bugün biz artıq İndi xan kəndini deyirik, Xocavənd deyib biz, Xocalı deyik biz, Kəlbəcər deyib biz, Laçın deyək biz. Bilirsiniz, indi... Şükürbəylidə doğmalarınızın qəbrini ziyarət edirsiniz. Həlbəttə ki, bilirsiniz... Şükürlər olsun. Adama bəzən, həqiqətən, bu reallıqda amma yuxu kimi gəlir. Şükür. Ki biz artıq, həqiqətən, mən yenə edirəm, heç kimin ağlına gəlməzdi ki, biz bir gün xan kəndində belə bir tədbiri keçirə bilər. Şəhidlərimizin qanı, qazilərimizin canı, Azərbaycanın baş qazisi kim nəzərə alınır almasın? Yeri gəlmişkən baş qazi ifadəsi də çox möhtəşəm ifadədir. Kimsə, mən qələbə günündən demişəm belə, kimsə bunu tərif bilirsə, haqq edilən tərifi mənim peyqəmbərim söylə deyib, qətiyyəti, iradəsi ilə Allahın özünün ərşdə seçdiyi Qarabağ Fatihi, İlham Əliyev cənablarının şücayəti. Bu da bir nemətdir. Bu neməti xalqımıza, dövlətimizə, bizlərə, mən Seyid Camala belə lütf edən Rəbbimə sonsuz şükürlər olsun. Çox şükürlər olsun, amma biz keçən dəfə də bu məsələyə qayıtdıq, amma mən də bu məsələ ilə bağlı fikrimi deyəcəm. Nədənsə bizdə bu ölkə rəhbərliyinə, ümumiyyətlə, rəsmi şəxsləri tərifləyəndə əksəriyyət bunu yaltaqlıq kimi başa düşür. Çox üzr istəyirəm, mən bunu deməyə məcburam. Əgər deyilirsə, bilirsiniz, əgər bir fikir içərdən gəlirsə, səmimiyyət içərdən gəlirsə, yəni
bu insanın içərisində olan bir sevgidir. Ona görə də bu məsələlərdə mən hesab edirəm ki, biraz nədənsə biz tərifdən qorxuruq, çəkinirik, bunu daha çox yanlış anlamağa çalışırıq. Biz keçən dəfə dedik də, biz reallığı deyirik, baş verəni deyirik. Azərbaycana çoxlu şəxslər rəhbərliyə deyib, Azərbaycanda çox rəsmi şəxslər olub, amma bu qələbəni təmin edən məhz bizim cənab prezident oldu. Bu doğrudur. Hər kəs bilir ki, bizlərə dünyanın bütün nazı və nimətlərini ərmağan etsələr, hədiyə etsələr, dinin prinsiplərinə zidd olan, vətənin, dövlətin mənafiyinə zidd olan nəyisə nəyin xatirinə demək bizim kitabımızda deyildir. Bizim kitabımız Qurandır və Qur'an-ı Kerimin hökmlərinə uyğun olaraq biz həqiqətləri deyirik. Birləri ola bilər ki, bu həqiqətləri deməyə cəsarəti, görməyə gözləri kordur. Mənim üçün o cür insanlar yaşayarkən dəfinsiz və kəfənsiz ölüdür. Onları sadəcə tabuta qoyun, məzarıstanlığa aparanlar yoxdur. Bizə bu sevgidən bir kimsə ayıra bilməz. Siz də, mən də xalqın içərisindəyik. Siz mənə öncə söylədiniz, niyə bəzən ictimailəşdirmirsiniz? Mən məcburam artıq bu canlı efirdə. Yox, mən düşünürəm ki, tək bu gün əgər 3 şəhid ailəsini ziyarət edib canlı efirə gəlmişiksə, öz istəyirəm öz ailəmlə və o 3 şəhid ailəsi, üçü də mənə deyirsə ki, Seyidim, birinci cənab prezidentə Xanın kəndində ailəsi ilə səs verib, dünyaya meydan oxuyan, özə belə deyirlər, o kişiyə dua et. Mən də gülürəm, deyirəm, daha bu betər sifariş oldu. Axı, bu mənim könlümdən gəlir, onsuz deyirəm. Ona görə də biriləri boşuna özlərini yormasınlar. Allah bizə bəs edər. Allah bildi, bizə bəs edər. Çox üzr istəyirəm. Allah qorusun. Amin. İndi isə sponsor vaxtıdır. Bilirsiniz, televiziyamızın qaydalar var. Əlbəttə. Ancaq mən, xanım redaktor mənə söylüyür, yazırsınız. Əziz izləyicilərimiz, dua ilə bağlı, zikirlə bağlı, duanın ədəbi ilə, əhəmiyyəti ilə bağlı çox qısa formada səsli mesajları göndərin. Buyurun, xanım redaktor. Ekoloji təmiz, keyfiyyətli məhsulları qidamıza əlavə etməyin çox böyük önəmi var. Gigiyenik tələblərə uyğun, beynəlxalq standartlara cavab verən, əvəz olmaz dadı ilə sizlərə təqdim olunan cənnət qalbasa və sosisləri yüksək keyfiyyətli ət məhsullarından istehsal olunur. Müxtəlif çeşiddə hazırlanan qalbasa və sosislər ət məhsulları sektorunda qısa müddətdə yüksək qiymətləndirilərək, həm dadı, həm də keyfiyyəti ilə istehlakçı tərəfindən nümunəvi məhsul adını qazanıb. Cənnət qalbasa və sosisləri sağlam gələcəyimiz naminə məsuliyyəti dərindən dərk edir və ailənizin bütün üzvlərinə əminliklə tövsiyə olunur. Dadına, keyfiyyətinə əmin olacağınız məhsul Cənnət Qalbasa və Səsləridir. Təşəkkür edirik verişimizin baş sponsoru olan Cənnət Qalbasa və Səslərinə. Xanım redaktor, mən də sizə təşəkkür edirəm. Gecənin bıçağında böyük fədakarlıq göstərən İnam komandasına, bax rejissorumuza, kameranın arxasında duran Rafiq qardaşımıza, rejissor Cabir qardaşımıza, səs rejissoru Fəridə, texniki heyətə, hər kəsə təşəkkür edirik. Xanım redaktor, sizə də təşəkkür edirəm. Allah razı olsun. Ən böyük təşəkkür isə Qarabağın xilaskarı, ölkəmizdə milli, mənəvi, dini dəyərlərimizin, mədəni irsimizin əsl təəssüfkeşi, təminatçısı, elə Peyğəmbər və Əhl-i Beyt irsinin ən böyük təminatçısı İlham Əliyev cənablarına düşür. Bəli, əziz millət vəkilim, duanın ədəbi varmı? Gəlin, istəyirsiniz biz öncə duanın əhəmiyyətinə... Şönlünüz necə istəyir ilə başlayın? Biraz duanın əhəmiyyətinə toxunaq, amma ədəb də önəmlidir. Ümumiyyətlə, dinimizdə o dua çox mühüm bir məsələdir. Yəni, Allah-u Teala Quranda dua haqqında çox ayələr nazil edib. Birində deyir ki, Əstəizu billə, Uduuni əstəcib ləkum. Mənə dua edin, sizin dualarınıza cavab verim. Başqa bir ayədə deyir ki, əgər bəndələrim səndən mənim haqqımda soruşsalar, denən mən yaxınam, onların duasına cavab verirəm. Peyğəmbərimizin s.ə.v. hədisində gedir, dua o muxil ibadə, dua ibadətin beynidir. O mənada dinimizdə baxın, yəni namazda da, oruçda da, zəkatda da, həzdə də ən önəmli məsələlərdən biri duadır. Əlbəttə. Yəni dua həm də Tanrı ilə bəndə arasında bir ünsiyyət vasitəsidir. Duanın çox böyük gücü var, duanın çox böyük təsiri var.
Məsələn, dua həm insanı mənən daha da zənginləşdirir, paklaşdırır, Allaha yaxınlaşdırır. Bilirsiniz, biz bu bir mənalıdır ki, uca Rabbimizdən enerji alırıq. Doğrudur. Vay o hala ki, bəndə öz Rəbbindən enerji almasın və o enerji alınan mənbələri də bağlasın. Yəni ona Allah heç kimə göstərməsin. O mənada duanın önəmi çoxdur. Və biz çalışmalıyıq ki, davamlı olaraq Rəbbimizə dua edək. Həm də silahı da möminin. Əlbəttə ki, yəni bugün bizim həyatda nail olduğumuz uğurların bir çoxunun təməlində də dua durur. Doğrudur. Allah'a etdiyimiz dualar durur və o mənada, yəni Allah da açıq aydın deyir ki, siz mənə dua edin, mən ona cavab verəcəm. Siz mənə müraciət edin. Bu vəddir artıq. Əlbəttə ki, əlbəttə və hər bir dua da, əlbəttə ki, burada yəni söhbət duanın ruhuna, dinimizə uyğun formada edilən duaya Allah Taala cavab verir və deyərdik ki, bizim Qarabağ zəfərində də, bizim uğurlarımızda da dualarımızın rolu çox böyükdür. Biz sizlə bir verilişdə və başqa verilişdə də məsələyə toxunmuşduq. Yəni, Allah Taala yəni bu məsələdə xüsusilə hədislərdə bir məqam var. İki dua geri qaytarılmır. Onlardan biri, yəni valideynin övladına etdiyi duadır. Əslində, qarğış da duanın bir başqa formasıdır. Allah onu uzaq eləsin. Bəzən yəni, insan öz valideynini əsəbləşdirəndə ona bəddua edərsə, qarğış edərsə, Allah qorusun, yəni bunun da yəni mənfi nəticələri ola bilər. Və bir də məzlumun duasından özünü qorumaq lazımdır. Məzlumun ahı deyirik. Bəli, mən bir şey deyim ki, bəzən insanlar onu xəfifə alır. Amma hamı bilməlidir ki, məzlumun etdiyi duanı Allah Taala 100% qəbul edəcək. Əgər sən haqsızlıq edirsənsə, kiminsə haqqına girirsənsə, o sənə qul haqqına bəddua edirsə, bil ki, sən onun ahını çəkəcəksin. Ona görə ondan çəkinmək lazımdır. Allah qorusun. Bax, inan verişin ən başlıca üstünlüyü ondan ibarətdir ki, bax, hörmətli millət vəkilim, xanım redaktor deyir, artıq onlarla sual var. Bax, biz İslamın doğrularını, İslamın gətirdiyi qaydaları insanlarımıza doğru və düzgün bir şəkildə sizin kimi millətin vəkili və millət vəkili və ilahiyyatçı alimin mesajları ilə insanlarımızı xurafatdan, cəhalətdən uzaqlaşdırmağa nail ola bilirik. Bunun böyük şartları var. Mən bunu cəmiyyətlə, toplumla daimi bir arada olan bir şəxşünas kimi də, bir araşdırması kimi də deyirəm ki, bax, necə doğruları gözəl bir şəkildə izah edirsiniz. Artıq insanlarımız yanlışlardan, yad təsirlərdən mühafizə olunurlar. Ona görə mən təşəkkür edirəm. Allah sizə razı olsun. Suallar cümləmizdən, bütün xalqımızdan, inananlardan, dövlətinə, bayrağına sevdalı olanlardan razı olsun. Suallardan birini qəbul edək. Buyurun, xanım redaktor. Salam, axşamınız xeyir, hər birinizi salamlayıram. Cümə gününün xeyri və bərəkəti üzərinizə olsun inşallah. Mənim sualım bundan ibarətdir ki, tövbə etmək istəyən şəxs hansı zikirləri etməlidir və ya zikirdən başqa nə etməlidir ki, bağışlansın? Təşəkkür edirəm. Gözəl dualarına görə izləyicimizə, xanıma təşəkkür edirəm. Xanım bir də xüsusə də minnətdaram. Bu da çox vacib suallardan biridir. Buyurun, hörmətli millət vəkili. Demək, əslində əlbəttə dinimizdə müəyyən bu tövbə ilə bağlı dualar var. Amma mən bir məsələnin üzərində xüsusi durmaq istəyirəm ki, tövbənin şərti var. Tövbənin şərti odur ki, birinci biz onu əməl etməliyik. Əgər insan bir əməldən tövbə edirsə, bir, həmin əmələ görə həqiqətən peşman olmalıdır və həmin əmələ bir də qayıtmamalıdır. Təslimiyyətlə. Bəli. Yəni, mən bunu yəni, ciddi yanaşmalıyam. Yəni, mən hər hansı bir əməli, günah əməli törədirəmsə, tam ona hazır olmalıyam, peşman olmalıyam və səmimi bir formada tövbəmi edib ona geri qayıtmamalıyam. İxlasla, bəli. Yəni, əgər qayıdacamsa, dəfələrlə bunu edəcəmsə, bilməli ki, onda bu Allahın qəzəbinə düşər olacaq. Burada demək məsələ necədir? İndi biz bəzən mən baxıram, bizim ilahiyyatçılar bəzən
Bu dualarla bağlı bir sıra hallarda məhdudlaşdırıcı fətvalar da verirlər. Yəni, əslində, istənilən duanı Allah Taala qəbul edir. Yəni, mən Azərbaycan dilində oturub deyə bilərəm ki, mən bu əməldən tövbə etdim, mənim günahlarımı bağışdı. Ümumiyyətlə, mən düşünürəm ki, burada hətta əgər mən ərəbcə anlamıramsa, ərəbcə onu oxumaqdansa, bəli, Azərbaycancasında oxuyub tövbə edə bilərəm. İndi dinimiz də belədir ki, əstəğfirullah və ətub eləyə. Allahdan bağışlanma istəyirəm və ona tövbə edirəm. Yəni, bunu deyərək, yəni indi adətən bizdə ibadətlərdə biz əstəğfirullah bir daha deyirəm. Yəni, Allahdan məğfirət diləyirəm və ətub eləyə və ona tövbə edirəm. Tövbə edirəm. Yəni, Azərbaycan dilində də siz onu deyə bilərsiniz ki, ey Rəbbim, mən sizə, sənə dua edirəm və burada bir məsələ xüsusi qeyd etməliyəm ki, duanın qəbul olunmasının, ibadətin əsas şərtlərindən də biri səmimiyyətdir. Elədir. Yəni, mən səmimi dua etməliyəm ki, səmimi günahımı etiraf etməliyəm ki, ey Rəbbim, mən bu günah əməli törətdim. Yəni, çünki əslində bilirsiniz necədir? O Peyğəmbərimizin səhəsənin bir hədisi var, deyir, Kulli ibn Adam xatta və xeyrul xatta in ət-tavvabun deyir, hər bir Adəm övladı səhv edə bilər. Amma ən xeyirli xəta edən, səhv edən tövbə edəndir. Yəni, indi bəzən olur gün ərzində heç kim deyə bilməz ki, mənim heç bir günahım yoxdur. Özümüzdən asılı olaraq, olmayaraq gün ərzində kimis haqqına girə bilərik dilimizlə, sözümüzlə, əlbəttə ki, məqsədli bir formada yox. Bilməlikdən. Bəli, amma o səmimi bir formada dua etmək və Allaha yönəlmək. Ona görə də burada yəni, mütləq mən ərəb dilində filan cümlələr əzbərləməliyəm kimi bir öhdəlik yoxdur. Əzbərləsək, yaxşıdır. Amma əsas səmimiyyət və dua etmək. Təşəkkür edirəm, çox gözəl, gözəl bir izah oldu. Demək ki, ilahi təslimiyyətlə peşmançılıq içərisində tövbə edəcəksən, dinin yarısı öncə söylədik, elə xilasdan keçir, səmimiyyətdən keçir. Din ilə səmimiyyətdirsə və Allah da könüllərdən xəbərdardır. Gizlinləri bilən Allahdır. Bilirsiniz, əslində, yəni qoşarıq hamidik, bir dəqiqə. Mən bu məsələnin üzərində bir də durmaq istəyirəm. Əslində, sizlə müzakirə eləmişik. Din səmimiyyətdir. Əgər ibadətdə səmimiyyət yoxdursa, nəinki ibadətdə, insanlarla münasibətdə, əməldə, davranışda səmimiyyət yoxdursa, orada həqiqi müsəlmançılıqdan söhbət gedə bilməz. Mən birinci Rəbbimə qarşı səmim olmalıyam. İkinci də onun bəndəsinə. Elədir. Biz bəzən onu səmim oluruq, digərini olmuruq. Dəyişik salırıq. Bu paralel olmalı. Təşəkkür edirəm. Elə vətəninə də, dövlətinə də, bayrağına da, Müzəffər Ali Baş komandanına da, bağlılıqda səmimiyyət yoxdursa, artıq ortada münafiqlik var. Bəli. Siz ilahiyyətçisiniz, bağışlayın, birdən siz yanlış. Yox, tamamilə doğrudur. Səmimiyyətin əks tərəfi münafiqlikdir, ikiyüzlülükdür, qeyri-səmimiyyətdir. Təşəkkür edirəm. Artıq yüzlərlə sual var. Bəli, buyurun. Xanım redaktor. Salamu aleykum. Allah bütün şəhidləri rəhmət eləsin. Qazilərə şəfa versin inşallah tezliklə. Şəhid ailələrinə, qazi ailələrinə Allah səbir versin. Amin inşallah. Bizim dualarımız hər zaman elə bir yaxşı insanlar üçün olur. Bu, bizə nə əhəmiyyəti var? Onu bir zəhmət olmasa açıqlayardır. Təşəkkür edirəm. Gözəl dua etdi. Çox maraqlıdır. Yəni, hər zaman belə dua edirik. Belə deyək ki, sanki adam demək istəyir ki, bundan bizə nə xeyir var? Xanım redaktor hər zaman unikal sualları canlı efirimizə daşıyır. Yəni, xoş sual oldu. Əlbəttə ki, yəni duanın bütün hallarda bilirsiniz, mən sizə bir məsələ deyim də bu əslində, özür istəyirəm, hörmətli millət vəkilim bu da səmimiyyətin və təbiinin əlbəttə ki, o normal bir şeydir, yəni orada bir xoşum gəldi bu sualda. Bəli, heç bir problem yoxdur və normal, təbii bir sualdır. Ümumiyyətlə, bilirsiniz necədir, mən onu deyim ki, bu şəriətin, dinin hikmətləri o qədər çoxdur ki, bunu saydıqca, ortaya çıxartdıqca o qədər məsələlər çıxır ortaya və bizim də bu dediklərimizin hamısının bilavasitə dinimizlə, bilavasitə yəni, imanımızla əlaqədar bir məsələdir. Yəni, hətta dərindən dinin təməlinə də gedəndə din bizə nə deyir?
öz ölkə rəhbərinizə, öz başçılarınıza itaət edin. Əgər itaət etməzsinizsə, fitnə, fəsad baş verə bilər. Yəni, bunu bizə din də deyir. Bunu bizə dinimiz də deyir və o mənada da, yəni ümumiyyətlə bu həyatda da, bilirsiniz, bu mənada duanın etdiyini yəni, necə qiymətləndirmək olar, ən iti qılınçdan da güclü bir silahdır. Və, Mətfəcim, gözəl bir izahdır. Bir də bir məsələ var. Mən öz təcrübəmdə görmüşəm ki, mən dua etdiyim insanlar, ruhən qəbul etdiyim, sevdiyim insanlar, hətta elə insanlar var ki, sevgili vətənimizdə, Allahın diktəsi ilə onlar könlümə gələrlər. Heç onlarla mənim, belə deyək ki, yaxından tanışlığım da yoxdur. Amma bilirəm ki, o şəxs vətən üçün, dövlət üçün faydalıdır. İllər sonra həmin adamlar rast gəldikdə, Allah şahid olsun, adam mənə söyləyib ki, Seyidim, biz 10 illərdir görüşmürük. Mən hər zaman ibadətimdə, itayətimdə səni Allaha əmanət edib dua etmişəm. Yəni, dua da bir savabdır və savab əməldə Allah dərgahında cavabsız qalmır. Mən bunun bir dəlilini belə görürəm, sübutunu belə görürəm. Ya, bir mənalı, bilsiz, mən yenə də ona gəlirəm. Bununla bağlı çoxlu hədislər də var. Yəni, hətta hədislərin birində Peyğəmbərim səhsən buyurur ki, yaşlı insanlar və otlayan heyvanların duası olmasaydı, yəni bu dünyamız bəlkə də mövcud olmazdı və dağlar. Və o mənada əslində bizim bu dünyamızın varlığı da duanın üzərində qurulub. Mükəmməldir. Bizim bir-birimiz etdiyimiz duanın üzərində qurulub. Çünki, məsələn, mən şəxsən öz həyatımda bütün çətinliklərə dua ilə dəf edirəm. Və əminəm ki, sizdə elədir, başqasında da. Çünki insan acizdir, gücsüzdür. Rəbbimizin bizə dəstəyi olmasa, Rəbbimizin bizə olan o köməyi olmasa, biz çox xətə eləyə bilərik. Ona görə də Peyğəmbərimizin səhsələm çox məşhur bir hadisi var. Deyir, yə müqallibəl qulub, səbbit qulubət nə alə dinikə. Ey qəlbləri çevirən Allahım. Çünki qəlb çox təhlükəli bir bədən üzvüdür. Çox ora-bura gedir. Yəni, əslində, indi biz bu dünyada daha çox ağıldan danışırıq. Amma bütün sir bu ürəkdədir. Doğrudur. Bu ürək bulanmasın həqi mənada. Və o mənada həmişə Peyğəmbərimiz özü deyərdi ki, ey Rəbbim, məni dinində, imamda, duamda sabit qədəm et. Çoxlu suallar var. Elə gözəl danışırsınız ki, sizin sözünüzü kəsməyi belə sevgidən saymıram. Amma bir məsələ də var. Xanım doktor, bir dəqiqə qoşursunuz. Onlar bizdən inciyəcək. Xanım doktor, mənə deyir, artıq şikayət edirlər ki, niyə suallar getmir. Bax, belə bir məsələ var. Mən öz həyat təcrübəmdə ən gözəl vəkil, ən gözəl dost, ən gözəl himayəti, ən üstün yar Allah olduğunu bilmişəm. Ən sıxıntılı anlarımda, əziz izləyicilərimiz, siz də bilin, biri mənə haqsız yerə pislik edəndə Allah şahid olsun, iki rükət namaz qılaraq, Allahım, o cahillik edir. Nə olar, ya Rəbbim, onu islah et. Yox, əgər islah olmayacaqsa, yenə də Allahım, sənə həval edirəm. İnanın, Allah göstərib. Ən gözəl dua da odur. Yəni, ən gözəl dua, elə siz çox önəmli bir məqama toxundunuz. Biz də buradan tamaşaçılarımıza müraciət edək ki, sizə qarşı haqsızlıq edənlərə, zülm edənlərə belə bir dua edin. Allah hidayət versin, Allah islah etsin. Amin. Xanım redaktor deyir ki, nə olar, suallardan qoşaq. Bu da bir səmimiyyətdir, hə? Xanım redaktor, buyurun. Allah sizləri səsinizə, özünüzə güc, qüvvət, can sağlıq versin. Qonağınızı da salamlayıram. Allah komandanızdan da razı olsun, can sağlığı versin ki, belə gözəl verilişlər hazırladığınız üçün Allah əziyyətinizi itirməsin. Amin inşallah. Dəyərli seyidimiz, Allah sizi var eləsin. Allah sizlərin, bizlərin dualarını işitsin, qəbul eləsin. Allah qatında dualarımız qəbul olsun. Çox şükürlər olsun könül. Yəni, 44 günlükdə nətəri o dəmir yumruq ətrafında o qəhrəman, o gözəl şəhidlərimiz, qəhrəman şəhidlərimiz bir oldusa, elə də seçimində şəhid ata anaları, şəhid doğmaları, xalqımız hamısı bir oldu.
düzgün olan seçimi seçdilər. Mən bununla bir şəhid anası olaraq bu seçimlə çox fəxr edirəm. Allah qorusun, Allah can sağlığı versin, Allah hər biriniz var eləsin. Allah razı olsun, şəhid Nağiyev Elfaq Azadoğlunun mübarək anası, əslən Gədəbəydəndirlər. Sabuncu rayonu ərazisində yaşayırlar, Zabratda. Mən bu ailədə hörmətli millətvəkilim, dəfələrlə olmuşam. Vətəninə, dövlətinə, bayrağına sevdalı aşiqlərdilər. Və şəhadətini qəbul edən Elfaq balamız, hətta şəhidlər xiyabanında mən onların evində gördüm. Orada bir şəkil çəkdirib, sonra da öz Facebookunda paylaşmışdı ki, nə olam, mən də şəhid olam, atam gələ, məzarım üzərində şəkil çəkdirə. Həmin şəhidin anasıdır, həmin şəhidin mübarək anasıdır ki, artıq qalib sərkərdəni də təbrik edir. Məncə, bu artıq Allahın nəzərinin olmasıdır. Niyə? Çünki o bilir ki, onun balasının özə nişanlı bu dünyadan şəhadət şərbətinə təşni ikən, aşiq ikən bu vətən adına şəhid olub. O bilir ki, balasının qanı boşuna getməyib. O artıq məmnundur. O əvvəlcə biz dua edirdik, Kövsər başında Allahım şəhidlərimizi Məhəmməd-i Mustafa ilə görür. İndi xəbəriniz varmı? O dua ilə bərabər şəhid doğmaları xanın kəndində qalib sərkərdəmizin, Allahın özünün seçdiyi, xalqın sevdiyi İlham Əliyevin o mübarək ailəsi ilə bərabər səs vermədə iştirakını balalarının ruhunun sevinməsinin vəsiləsi kimi qiymətləndirirlər. Bu yaltaqlıq deyil. Bu şəhid anasının sözüdür, bu Seyid Cəmalın sözü deyil. Allah da şahiddir ki, ona biz zəng etməmişik, mənim xəbərim yoxdur, indi canlı efirimizə qoşulub. Yəni, bu səmimiyyət budur. Baş əyirəm qarşısında, əziz bacımız. Əlbəttə, baş əyirik, əllərindən öpürük, Allah qorusun, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Çox üzrəm, Ceyhan mənim, arkadaşlarım direktor deyir ki, onlarla şəhid doğmaları Müzəffər Ali Baş komandanımızı təbrik edirlər. Buyurun. Bəli, bəli, yəni əslində... Bu anaların, bu valideynlərin, bu ataların verdiyi tərbiyə nəticəsində əlbəttə ki, Ali Baş komandanın rəhbərliyi ilə bu qələbəni biz yaşadıq. Yəni, burada bir vəhdət var və o mənada da ola bilərdi ki, biz çoxlu şəhidlər verək, amma müharibəni unutmayaq. Əgər güclü lider olmasa, güclü dövlət başçısı olmasa, o qədər müharibə edən dövlətlər var ki, torpaq qaytarmaq əvəzinə torpaq itiriblər. 10 minlərlə şəhid veriblər, amma nə dövlət qura biliblər, nə torpaq geri qaytara biliblər. Bunun üçün güclü lider olmalıdır, bunun üçün güclü dövlət başçısı olmalıdır, risk olmalıdır, qətiyyət olmalıdır, prinsipiallıq olmalıdır və o mənada əlbəttə ki, yəni, bu münasibət, bu səmimiyyət də indi biz də gedirik, siz də gedirsiniz. Bu, insanlarımız bunu çox yüksək qiymətləndirir. Yumşaq desək, bunu qiymətləndirməmək üçün ən azından nankor olmaq lazımdır. Təşəkkür edirəm. Halallığına Ceyhun müəllim, inandığım, etibar etdiyim, bu da səmimiyyətimlə deyim. İllərdir ki, başqa sponsor qəbul etmirəm. Təbii ki, Ramazanda olur. Ancaq tək bir sponsorumuz var ki, halallığına inanıram. Özüm də istifadə edirəm. Cənnət ət məhsulları. Xanım doktor, təqdim edə bilərsiniz. Ekoloji təmiz, keyfiyyətli məhsulları qidamıza əlavə etməyin çox böyük önəmi var. Gigiyenik tələblərə uyğun beynəlxalq standartlara cavab verən, əvəz olmaz dadı ilə sizlərə təqdim olunan cənnət qalbasa və səsləri yüksək keyfiyyətli ət məhsullarından istehsal olunur. Müxtəlif çeşiddə hazırlanan qalbasa və səslər ət məhsulları sektorunda qısa müddətdə yüksək qiymətləndirilərək, həm dada, həm də keyfiyyəti ilə istehlakçı tərəfindən nümunəvi məhsul adını qazanıb. Cənnət qalbasa və səsləri sağlam gələcəyimiz naminə məsuliyyəti dərindən dərk edir və ailənizin bütün üzvlərinə əminliklə tövsiyə olunur. Dadına, keyfiyyətinə əmin olacağınız məhsul Cənnət Qalbasa və Səsləridir. Təşəkkür edirik verişimizin baş sponsoru olan Cənnət Qalbasa və Səslərinə. Mən də sizə təşəkkür edirəm, xanım redaktor. İllərdir verişimizə sponsorluq edən və gündəlik bizim xeyriyyə aksiyalarımıza təkan verən, bizi tək buraxmayan, sosial yardımlaşma aksiyalarının önündə hər zaman olan
cənnət ət məhsullarına, onun dəyərli rəhbərliyinə, anar qardaşıma, onun inaslı dövlətinə, Müzəffər Alıbaş komandanına, bağlı komandasına minnətdaram. Allah onların da, bütün xalqımızın halal ruhisini xeyirlisi ilə, sağlam canla bol qərar versin. Bəli, hörmətli millət vəkilim, çoxlu suallar var. Hətta 10 gün, hər gün gəlsəniz, Allahın izniyle o sualları cevaplandırıp kurtara bilmeyeceğiz, bitire bilmeyeceğiz. Ancak bir neçesini ümumiləşdirerek xanım redaktor canlı efirimizde daşısın. Buyurun xanım redaktor. Buyurun. Salam, akşamınız xeyir olsun. Salam deyirəm hər bir kəsi. İnan komandasına salam deyirəm. Vələküm salam. Mənim sualım belədir ki, Cofşan Kəbir duası var. Yani, o duanın fəziləti nə qədər əhəmiyyətli və vacibdir. Xahiş edilən bu haqda məlumat verərdiniz, zəhmət olmasa. Öncə təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Bizə heç bir problem yoxdur. Biz elə Azərbaycanın həqiqi milli heysiyyata, milli məfkuriyə, dini və milli kimliyin vəhdətini daşıyan həqiqi aydınlarımızı Millətin vəkili və ilahiyyatçı alimi də Ceyhun müəllim başda olmaqla ona görə bu canlı efirimizə xahiş edirik, çağırırıq ki, bax sizlərə İslamın doğrularını, həqiqətlərini olduğu kimi çatdıra bilsinlər. Buyurun, hörmətli millət vəkilim. Demək, dualarla bağlı bir məsələyə mən aydınlıq gətirib və bu məsələyə də münasibət bildirəcəm. Ümumiyyətlə, dualar müxtəlifdir. Bir var Quran-ı Kərimdə keçən dualar. Bəli. Yəni o Quran ayələrində öz əksini tapıbdır. Burada yəni bir çox dualar var. Doğrudur. Vaxt getməsin deyə mən onlara toxunmayacağam. İkinci peyğəmbərimizdən sallalləmdən rəvayət olunan dualar var. Eyni zamanda bizim imamlarımızdan rəvayət olunan dualar var. Və bir də istənilən insanın etdiyi dualar. Qaldı ki, Cövşən Kəbir duasına bu dinimizdə mötəbir mənbələrdə gedən və eyni zamanda çoxlu sayda insanın istifadə etdiyi dualardan biridir. Azərbaycanda çox geniş yayılıbdır və onun da əhəmiyyət əlbəttə ki var. Yəni bütün dualar kimi o duaları da biz oxumağı tövsiyə edirik. Çünki onunla bağlı bizim imamlarımızın, din alimlərimizin kifayət qədər fikirləri var və rəyləri var. O mənada yəni bütün dualar əhəmiyyətlidir. Eləcə də həmin dua o baxımdan əhəmiyyət daşıyan bir duadır. Çox sağ olun, mükəmməl bir sualdır. Cavabdır, çox suallar var. Mən qısa üzr istəyirəm, mən bunu da söyləyim ki, bir qrup insanlar var, əgər tövbə etməyəcəklərsə, pisliklərdən əl çəkməyəcəklər və israrlı olaraq yaxşılığa dəvət etməyəcəklərsə, nankorluq edəcəklərsə, münafiqlik edəcəklərsə, amma haradansa bir dua kitabını tapacaqlar və deyəcəklər, bu filan imamındır, filan din böyüyünündür. Bax, bunu da istəyirəm, mən söyləyim ki, çox üzr istəyirəm, əffinizə sığınıram. Mən bunu oxuyacam və Allah bunu qəbul edəcək. Əgər qul haqqına girəcəksənsə, yalan danışacaqsansa, vətəninə, dövlətinə, bayrağına xəyanət edəcəksənsə, qonşuluq haqqına rəayət etməyəcəksənsə, məncə o duaların qəbulunda bir şübhə vardı. Qısa bir cavab istəyəcəm. Yox, yanlış o, deyil ki. Yox, yox, yox. Mən sizə bir məsələni... Xanım edəkdən qoşarsınız, bir yəni, dəqiq özür istəyirəm. Yalancının, fırıldaqçının, rüşvət alanın, haram yiyənin duasını heç zaman Allah qəbul etməz. İstədiyim çünki o dedim. Özü zalimdir, həm özünə qarşı zalimdir, həm də ətrafdakı... Yalan danışacaqsan, qeybətini edəcəksən... Yox, bilirsiniz, yəni mən o hədisi bir dəfə danışmışdım, bir də qısa formada deyim. Peyğəmbərimizin çox məşhur hədisi var. Gəlir deyir sahabilər ki, mən il müflis. Ərəbçəsini deməyəcəm vaxta görə. Deyir ki, müflis kimdir? İnsanların o dəqiqə ağına pul gəlir. Deyirlər ki, pulu qurtaran adam. Deyir, yox. Müflis o adamdır ki, baxın, qiyamət günü Allahın hüzuruna gələcək. Namazda qılıb, oruçda tutub, zəkatda verib, həccədə gedib, dinin bütün qaydalarını yerinə yetirib. Ancaq? Amma insanların haqqına girib. Yalan danışıb, fırıldaq işlədibdi, rüşvət alıbdı. Və nə baş verəcək? Onun o ibadətlərinin ona Fatihdir. Heç bir xeyir olmayacaq. Nəinki xeyir olmayacaq? O haqqına girdiyi insanların günahları da ona yüklənəcək. Ona görə, yəni indi bizdə var bəziləri, mən günah işlədim, həm də o dua axıyım, o qəbul olunmayacaq.
Sənin birinci əməlin düz olmalıdır. Təşəkkür edirəm. Əməlin düz olmayandan sonra sənin heç bir ibadətin duan qəbul edilməz. Minnətdaram, Allah razı olsun. Allah xalqımızı bütün günahlardan mühafizə eləsin. Allahın qəzəbinə gələ biləcək hal və hərəkətlərdən Allah əziz dəyizlərimiz hər birimizi mühafizə eləsin və Amin. Qorusun. Xamil doktor, bilirəm sayılı dəqiqələr qalıb. Ancaq belə deyək, qənimət hörməti millətvəkilim bir sualda. Buyurun. Buyurun. Salamu aleykum seyidim, axşamınız xeyir. Axşamınız xeyir olsun. Necəsiniz? Yaxşısınız inşallah. Seyidim, bir şey deyim. Bu dində, Quranda Allaha and içmək olar olmaz. Bunu mənə zəhmət olmasa açıqlamasını verərdiniz. Təşəkkür edirəm. İzləyicimiz kimsə elə gözəl səmimi danışdı ki, çox sağ olun. Şükür, Allahın izni hələ ki nəfəs ala bilirəm. Allahın izni dövlətin himayəsi ilə sizlərə İslamın doğrularını çatdırmaq üçün dövlətin yardımı ilə, bax, ilahiyyatçı, alim, millət vəkili cavablandırır sualları. Maşallah, halım belədir. Buyurun. Demək, dinimizdə belə bir yanaşma var. Allah-u Teala istənilən varlığı and içə bilər. Quranda da bu var. Allah-u Teala yerə, göyə and içir. Bəndiyə gəldikdə isə bəndə yalnız Allaha and içə bilər. Amma bu çox da tövsiyə olunmur. Vərdiş halı olmasın. Vərdiş halı olmasın. Əgər zərurət varsa, həqiqətən buna ehtiyac varsa, çox zəruri hallarda o vallahi tallahi sözü var ki, istifadə olunur, edilə bilər. Amma mənim gördüyüm odur ki, bizim cəmiyyətdə bu lazım oldu, lazım olmadı, bəzən də ciddi, qeyri-ciddi bu ifadələrdən çox istifadə olunur. Günahdır. Və mən burada fürsətdən istifadə edim insanlara da deyirəm ki, siz bütün dünyanı yaradan Allaha and içirsiniz. Ona görə boş-boşuna yeri gəldi, yeri gəlmədi. Vallahi and içmək bu düzgün deyil. Ümumiyyətlə, indi Qurana da and içmək dinimizdə qəbul olunmur. Bizdə çox geniş formada yayılıb. Yalnız Allaha and içmək olar, amma bunu da çox zəruri bir hallarda. Yəni, yeri gəldi, yeri gəlmədi, yox. Minnətdaram, çox bir az dəqiqə qalıb. Bir sualda xanım redaktor hətta deyir, yüzlərlə sual var. Buyurun, xanım redaktor. Salam aleyküm, axşamınız xeyir olsun. Dəyərli inam verişinin kollektivi, seyidimiz başda olmaqla, seyidimiz sizin şəxsin əllərinizdən öpürəm. Sualım ondan ibarətdir ki, qonağımızı da salamlayıram. Aleyküm, salam. Sualım ondan ibarətdir ki, dünyasını dəyişən əzizlərimiz üçün cümə günü dua etmək, onların bağışlanmağı üçün olarmı? Təşəkkür edirəm. Bizə verdiyi dəyərə görə izləyicimiz kimdirsə, çox minnətdaram. Bizə dəyər verən bütün izləyicilərimizin hər birinin qarşısında mən də baş əyirəm. 2 dəqiqəmiz falan demək, qalır. Demək, cümə günü yox, istənilən vaxt siz duanı edə bilərsiniz. Hə. Yəni, bu hətta tövsiyə də olunur. Amma burada bir məsələ var ki, dünyasını dəyişən insanın da əməlləri çox önəmlidir. Hə. Yəni, ola bilər onun yaxşı əməlləri də var, günah əməlləri də var. Bağışlanmasını istəyəcək. Bağışlanmasını, bəli, biz istəyə bilərik. Yəni, hətta dində, yəni, hədislərdə də keçir ki, ey Rəbbim, sən onu bizdən daha yaxşı bilirsən. Əgər günah əməlləri çox olursa, bağışda, savab işlərində artır. O mənada, yəni, istənilən vaxt siz bu duanı edə bilərsiniz. Çox hörmətli millətvəkilim. İlahiyyatçı alim qardaşım, səmimiyyəti ilə dininə, vətəninə, dövlətinə, Müzəffər Ali Başkomandanın mücadiləsinə dəstək olan qardaşım, təşəkkür edirəm. Allah sizinlə olsun. Allah razı olsun. Çox sağ olun. Sağ olun. Istəyir. Bir dəqiqəmiz var. Qurban olum Allahım. Zülmət qaranlıqları Allı Şəfəqin nuruna qərq edən sənsən. Bütün xalqımızı bağışla, əff eylə. Günahlarımızı keç, sən də bizi bağışlamasan, bizim halımız, bizim aqibətimiz necə olar? Kitab onu söylüyür. Ya Rəbbim, sənə inananları, vətəninə, dövlətinə, bayrağına bağlı olanları bağışlayıb, dualarımızın xeyirli olanlarını xeyirlisi ilə qəbul eylə, övladlarımızı əməli salih, dininə, vətəninə, bayrağına, soyuna uğur gətirənlərdən qərar ver, dövlətimizin, bayrağımızın, şəhidimizin, ya Rəbbim, varlığı uğrunda mücadilə vermiş o insanlar ki, var ki, təmənnasız bu mücadilənin önündədirlər, Allah bilsin, mənə bəs edər düşüncəsini, könüllərinə hakim ediblər, sən onu hamıdan yaxşı bilirsən. O kəslərin də
yolunu, bəxtini açıq qərar ver. Necə zəfər seçkisində Qarabağın xilaskarı, Qarabağın fatihi, özün seçdiyin və xalqın könlünə sevdirdiyin İlham Əliyevi qərarını sən verdin. İndikindən daha çox Müzəffər Ali Baş komandanımızı, ordumuzu, dövlətimizi gücləndir, sev və sevindir, ey Rəbbim. Əziz izləyicilərimiz, hər birinizi Allaha əmanət edirəm. İnşallah növbəti cümə eyni saatda, eyni vaxtda yenilənən Space televiziyasında inananların, sevənlərin verilişində inamda görüşmək duaları ilə. Uca və əziz Rəbbimiz canımız, can Azərbaycanımızı qorusun.